Məktəb direktoru vəzifəsini müvəqqəti icra edən şəxs bufetçini döyərək xəstəxanalıq edib. Hadisə Tovuz rayonunun Əyyublu kənd məktəbində baş verib. Qadınlar arasında mübahisəyə nə səbəb olub ki, belə bir hadisə yaşanıb? Baxaq. Tovuzun Əyyublu kəndində sahib İskəndarov adına tam orta məktəbin direktor əvəz edicisi həyətdə bufetçi qadını döyüb. Uzun illərdir məktəbdə bufetçi işləyən qadın deyir ki, direktor əvəz edicisi Gültəkin Nəsibova ona bildirib ki, bufeti işlətməsin. Etiraz edəndə isə döyülüb. Məni sahib İskəndarov adına məktəbin direktoru Gültəkin müəllimə, atasının ikisi də. Mənim orada dükkanım var məktəbin içində, bufetdir. Onu qoymur açmağa. 3 aydır məktəb açılana qərar verilənlər qoymadı. Dedi ki, mən öz adamlarımı verirəm. Saçımdan tutdu da sürütləmək istədi. Onu da atası yanında idi. Atası cümdü, itələri də mən divara sarım. Yoldaşım da içərdi idi. Bufeti təmizləyib yığışdırmağa getmişdik. Bufetçini döyməkdə ittiham edilən Gültəkin Nəsibova bildirdi ki, həmin bufet qeyri-qanuni tikilidir. Ona görə də bufetin fəaliyyətinin dayandırılması ilə bağlı xəbərdarlıq olunub. Mənim kabinetimə daxil olaraq mənə hücum eliflər, məni təhqir eliflər nalayiq sözlərlə. Mən bu zaman öz təhlükəsini təmin etmək üçün ilk öncə qaynatama, sonra da atama zəng eləmişəm. Qaynatam polis əməkdaşına müraciət edib, ona qədər atam gəlib, sonra o şəxs burada yıxılıb. Tərəflər bir-birini ittiham edir. Məsələni hüquq mühafizə orqanları araşdırır. Qeyd edilən faktla bağlı Tovuz rayon prokurorluğunda müvafiq araşdırmalar aparılır. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Tovuz rayon təhsil şöbəsinin məsləhətçisi Məhəbbət Hüseynova bildirdi ki, Gültəkin Nəsibova faktla bağlı onları məlumatlandırıb və müvafiq akt tərtib olunub. Kimin haqlı, kimin haqsız olması hüquq mühafizə orqanlarının apardığı araşdırmalardan sonra məlum olacaq. Elşad Bayramoğlu, Anar Sərvaz, Mahmud Rövşənoğlu, ATV Xəbər.